Hi my friends, I am your teacher Fatima. Bugünkü mövzumuz Unit 12 Azerbaijan, the land of ancient flames. Yəni Azərbaycan qədim odlar diyarıdır. Bu gün A bölməsini işləyəcəyik. A bölməsinin adı Great people and important dates. Möhtəşəm dahi insanlar və önəmli tarixlərdir. İlk tapşırığa baxırıq. Do the quiz. Test edin. Then listen and check your answers. Daha sonra dinləyin və cavablarınızı yoxlayın. Getdim ki, bu test bizim bilməli olduğumuz önəmli tarixlərdən ibarətdir. Ona görə birinci çalışın bu testi özünüz edin. Daha sonra dinləyin və cavablarınızı yoxlayın. Track 74. 1. Heydar Aliyev was the president of Azerbaijan from 1993 to 2003. 2. Azerbaijan was the winner of the Eurovision Song Contest in 2011. 3. Mikhail Mushfig was a great poet. 4. The Hajali genocide was on 26th of February in 1992. 5. The Democratic Republic of Azerbaijan was 100 years old in 2018. 6. People in Azerbaijan usually celebrate Novrus on March 20th to 21st. Is, when was Heydar Aliyev the president of Azerbaijan? Heydar Aliyev, zaman Azerbaijan president, almost from 1993 to 2000. Yəni 1993-cü ildən 2003-cü ilə qədər. 2-ci sualda: When was Azerbaijan the winner of the Eurovision Song Contest? Azərbaycan Avroviziya musiqi yarışmasında nə zaman birinci olmuşdur? Cavab 2011, 2011 B variantıdır. 3-də: Michael Musvik was a great, möhtəşəm bir aktyor, artist yoxsa poet, şair idi? Cavab C variantıdır. Mikhail Shvik was a great poet. On what date in 1992 was the Khojaly genocide? Xocalı soyqırımı 1992-ci ilin hansı gündə baş vermişdi? Cavab B variantıdır. On 26 February. Fevralın 26-sında. 5-ci sual. How old was the Democratic Republic of Azerbaijan in 2018? 2018-ci ildə Azərbaycan Demokratik Respublikasının neçə yaşı olurdı? Burada isə cavab B variantı 100 yaşı, yəni 100 years old. Altıda isə on what date do Azerbaijan people usually celebrate Nowruz? Hansı tarixlərdə Azərbaycan insanları, Azərbaycanlılar Novruz bayramını qeyd edirlər? Bu isə 20th, 21st of March olacaq. Cavab B variantıdır. İkinci tapşırıq. Listen and choose the years you hear. Say them. Qulaq as və eşitdiyin illəri seç. Onları də. Gəlin biz birinci öyrənək biz illəri necə deyirik. 1900-cü il demək istəyirsən 1900 şəklində deyirik. Yəni 19-u ayırı, 2 sıfırı da hundred şəklində oxuyuruq, 100. 2dən 1806. 1800, yəni sıfırı oxumuruq və 6, 6. 2007 isə 2007, 2007 şəklində də oxunur. Biz illəri həm iki yerə bölərək, həmçinin bütöv şəkildə də oxuya bilərik. Truck 75. 1. 1989. 2. 1879. 3. 1976. 4. 1939 5 1434 6 2009 Bir de olacak 1989 2 1879 3 1976 4 1939, 5'de 5 6'da 6 ise 2009 şeklinde olacak Listen and write the years. Track seventy-six. One, Heydar Aliyev is the national leader of the Azerbaijani nation. He was the president of the Republic of Azerbaijan. He was born in nineteen twenty-three in Nakhchivan, Azerbaijan. Two. Uzair hajibeyov and muslim magomayev were great composers they were born on the same day and in the same year on september 18th in 1885 3 lotfi zade was a professor and an inventor he was born in 1921 in baku azerbaijan 4 Zainalabdin Tagiev was a charitable person. He was born in eighteen twenty one in Baku, Azerbaijan. five. Shafiga Ahundava was the first female author of an opera in the East. She was born in nineteen twenty four in Sheki, Azerbaijan. <inaudible> Heydar Aliyev is the national leader of the Azerbaijan nation. Azərbaycan millətinin ümummilli lideri Heydər Əliyevdir. He was the president of the Republic of Azerbaijan. O Azərbaycan Respublikasının prezidenti olmuşdur. He was born in 1923 in Nakhchivan, Azerbaijan. O 1923-cü ildə Naxçıvanda, Azərbaycanda anadan olmuşdur. 2-ci dəfə Uzeyir Hajibeyov and Muslim Magomayev were great composers. Uzeyir Hajibeyov və Muslim Magomayev dahi bəstəkarlardı. They were born on the same day and in the same year, on September 18th in 1885. Onlar eyni gündə, eyni ildə anadan olmuşdular. Sentyabrın 18-i 1885-ci ildə. Lütfizadə was a professor and an inventor. Lütfizadə professor və ixtirası idi. He was born in 1921 in Baku, Azerbaijan. O 1921-ci ildə Bakıda, Azərbaycanda anadan olmuşdur. 4. Zeynəlabdin Tağıyev was a charitable person. He was born in 1821 in Baku, Azerbaijan. Zeynəlabdin Tağıyev Xeyiriyyətli bir insandır. O, 1821-ci ildə Baçıda, Azərbaycandan olmuşdur. Şəfiqə Axundova was the first female author of an opera in the East. Şəfiqə Axundova şərqdəki ilk qadın opera müəllifi olmuşdur. She was born in 1924 in Şəki, Azerbaijan. O, 1924-cü ildə Azərbaycanda Şəkidə anadan olmuşdur. Tapşırıq 4. Write 6 different years in your notebook ask your partner to read them. Dəftərinizə 6 müxtəlif illər yazın və partnerinizdən onları oxumasını istəyin. Mən burada sizin üçün 6 müxtəlif il yazmışam. Bunları özünüz ingilis dilində deməyə çalışın. 5. Listen again and choose the correct word. Yenidən dinləyin və doğru sözü seçin. Ənçə bizin bu tapşırığı etməmiz üçün gəlin biz was və to be-nin keçmiş formasını öyrənək. Was və Azərbaycan dilinə tərcümədə idi kimi tərcümə olunur. Məsələn, I was student dedikdə mən tələbə idim demiş oluruq. Was və həmçinin am is ar kimi to be-nin formalarıdır. Am is ar to be-nin indiki forması, was və isə to be-nin keçmişdəki formasıdır. Am is ar indini bildirir, was və isə keçmişi bildirir. Məsələn, mən doğulmuşam dedikdə bu zaman biz deyirik, I was born. Mən doğulmuşam in Baku. Mən Bakıda doğulmuşam. Was, I, he, she, it-lə, were isə you, we, they-lə işlənir. Sual formasında was və were cümlənin əvvəlinə keçir, inkarda isə was və were-dən sonra not hissəciklər işlədilir. Gəlin cümlələrə baxaq. Tapşırıq 5.1-də: Heydər Əliyev is the national leader of the Azerbaijan nation. Heydər Əliyev Azərbaycan millətinin ümummilli lideridir. He was the president of the Republic of Azerbaijan. Ol Azərbaycan Respublikasının prezidenti idi. Burda nə üçün was oldu? Çünki biz qeyd etdik ki, üçüncü şəxsin təkində, yəni he, she, it-də həmişə biz təkdə olan xəbər seçilir, yəni was. Was təkdədir, were isə cəmdədir. He, she, it was-la işlənir. İki də Əziz Hacıbəyov and Muslim Maqamayev were great composers olar. Çünki burada iki nəfərdən söhbət gedir, cəmi bildirdiyi üçün for all that. 3. Lotfi Zade was a professor and an inventor. Lotfi Zade təkdə olan bir şəxsdir. Ona görə biz burada was istifadə etməliyik. 4. Zeynalabdin Tağıyev yenə təkdə olan bir şəxsdir. Was a charitable person olacaq. 5. Şəfiqə Akundova təkdə olan şəxsi bildirir. The first female author of an opera in the East. Tapşırıq 6. Complete the table with was or were was və with ilə cədvəli tamamlayaq. Gəlin birinci affirmative form, cümlənin təsdiq formasından başlayaq. I was born in Baku. Mən Bakıda doğulmuşam. He, she, it olsa, nə olar? Yenə də was olar. Dedik I, he, she, it was la, you, we, they və ilə işlənir. Negativ formalarda da yenə he, she, itdə was, you, we, theydə were işlənəcək. Questions and short answers. Suallar və qısa cavablar. Was I born in Baku? Mən Bakıda doğulmuşam. Was he, was she, was it born in Baku? O Bakıda doğulubdur. Və cəmdə you, we, theydirsə were işlənir. Were you born in Baku? Were we were born in Baku. Were they born in Baku? Onlar Bakıda doğulublar. Cavab olaraq deyə bilərik. Yes, I was. Bəli, mən doğulmuşam. Yes, she was. Bəli, o Bakıda doğulubdur. İnkarda deyərik no, he was not. Xeyr, o bacıda doğulmayıbdı. Cəmdə olduqda isə deyə bilərik. Yes, you were. Bəli, sən bacıda doğulmusan. No, they were not. Yox, onlar bacıda doğulmayıblar. 7-ci tapşırıq. Complete the sentences with was, were, wasn't, weren't. Cümlələri was, were, wasn't, weren't ilə tamamlayaq. 1-ci cümlədə Where your brother born? Burada your brother sənin qardaşın Təkdə olan bir nəfəri, bir şəxsi bildirdiyi üçün əlbəttə ki biz bura was qoymalıyıq. Veyə was your brother born? Qardaşın harda anadan olub? İkincidə your sisters bacıların deyir. Cəmdə olan bir ismi bildirdiyi üçün biz burada were-dən istifadə edirik. When were your sisters born? Üçdə I was born in Baku. Ay ilə həmişə was işlənir. In 2010 4-də biz heyni görürük, üçüncü şəxsin təkçi, ona görə voz veririk. Was he born in Şəki? No, he was not. He was born in Quba. 5-də Murad born in Azerbaijan. Murad yenə təkdə olan şəxsi bildirdiyi üçün voz olur. Was Murad born in Azerbaijan? Yes, he was. 6-da isə they born in 2015. Onlar 2015-ci ildə doğulmuşlar. Biz burada onları gördüyümüz üçün were deməliyik. Were they born in 2015? No, they were not. Xeyr, onlar doğulmuyorlar. They were born in 2016. Onlar 2016-cı ildə doğulublar. 8-ci tapşırıq. Write the names of some people and show them to your partner. Bir neçə insanın adlarını yaz və bunları partnerinə göstər. Ask and answer questions about them. Və onlar haqqında suallar soruş və cavablar ver. O izleman. Leman kimdir? She is my best friend. O mənim ən yaxın dostumdur. When was she born? O nə vaxt doğulub? She was born in 2006. O 2006-cı ildə doğulub. Where was she born? O harda doğulub? She was born in Baku. O Bakıda doğulubdur. Burada siz bir neçə insan adını yaza bilərsiniz və dostlarınızla bu şəkildə bir-birinizə sual verib cavablar verə bilərsiniz. Son olaraq mistake detector, mistake səhv detektoruna baxırıq. When was you born verilib. Biz you ilə were, I, he, she, it ilə was işlədirdik. They was not born in Baku verilibdi. Deyə ilə işlənir. They were not born olmalı idi. Üçdə where is he born verilib. Əgər doğulubdusa, o keçmişdə doğulduğu üçün biz deyirik where was he born. O nə zaman doğuldu? orta isə he is not in Azerbaijan in 1995. Yenə söhbət keçmişdən, 1995-dən getdiyi üçün biz deyirik ki, he was not in Azerbaijan in 1995. O 1995-ci ildə Azərbaycanda değildi. Dostlar, bununla da biz 12A bölməsinin sonuna gəldik. Videoları bəyənməyi, kanala abunə olmağı və dostlarınızla paylaşmağı unutmayın. Gələn dərslərdə görüşənədək. Hələlik